Ee, çok değerli Milli Birlik Grup üzüleri, ee, akşamınız hayır olsun. Ee, Profesör Toğrul İsmail, her, her birinize salamlarımı, sevgilerimi söylüyorum Ankara'dan. Ee, <laughs> ee, Üzürlü hesab edin, işlerim çok uydu diye bu e, paylaştım sizinle canlı yayını mən onu həm izlədim, həm dinlədim. Eee, həm də belli bir zaman içərisində özlümdə analiz elədim. Çox həyəcanlanmayın. Yox Qurban Məmmədov nə bilim nə olacaq. O olacaq, bu olacaq. Ay Qurban Məmmədov, eee, nə bilim hər nə isə. Bir insanın bir keçmişindən bu günə gəldiyi yollara baxılır da. Ay Qurban Məmmədov ə nə bilm hər nə isə bir insanın bir keçmişindən bugüne gəldiyi yollara baxılır da. Mən şəxsiyyətinə işim yoxdur, amma onun siyasi davranışlarına belə şəkildə baxmaq lazımdır. İkincisi, Rammız Mektəbin başqa resursları yox ki, gələcək qurbanın şeyində çıxış edəcək. Yəni Rammız Mektəb bir bəyanat versə, bütün Azərbaycan saytları hamısı onun nəzarətində çoxsu. Çünki zamanda onların təbənnən onlar atmışlar. Hər kəs də bilir nənədir. Beynəlxalq səviyyədə də istərsə BBC-yə verər, azadlığa verər, digər şeylərə reportaj verər. O da ayrı şey. Mən Ramiz Mehdiyevin davanı qızışdırmaq istəmədiyini göstərirəm və özünü bence çox şey aparır, göstərir ki, mən oyunpozan deyiləm. Arslan Toğrulbay, mən sizi tanımıram. Görünürsüz məni yaşdan yersiniz. Mən, mən Qurban Məmmədovam. Hansı qrupda mənim haqqımda danışırsınız? Mənim keçmişimlə bağlı şayira yə yani, mühasələşirsiniz. Məni dəvət edirəm Azəfpirdin TV-yə, canlı efirə, məni ifşa etmək üçün əlinizdə nə faqığınız var? Qoyun otaloğa. Belə adamın öz olmagan yerdə belə qeybət edilmək kişiyə yaraşan hərəkət deyil. Özünüz də desəniz, o da professor kimi təqdim edirsiniz. Mən bilmirəm bu professorluq nə ilə bağlıdır. Amma Qurban bənmə də onun keçmişi ilə bağlı nə bilirsənizsə danışmasan çox şərəf istəyirsən. Mən səni gördüyüm Azərizm TV-də. Hörmətli Qurban bəy. Bilmirəm sizə kimnə çatdırıb, nə elib. Mənim belə təhdiddən danışmaq lazım deyil. Yəni mən nə sənin proqramına çıxaram, nə orada çıxış edənəm. Mən sadəcə şey demişəm ki, Ramiz Məktəb sənin proqramına çıxmasın heç kim proqramına çıxmaz. Siz də yaxşı tanıyırsan, mən hələ tanıyıram, hələ hərəkət dövründən tanıyıram. Mən bilmirəm sənin indi nə ilə məşğulsan. Mən bilmirəm sənin indi nə ilə məşğulsan. Amma təhdid lazımdır. Heç kim uşaq deyil, hər kəs-hər kəsin kim olduğunu bilir. Ümumiyyətlə mən isə insanlar haqqında arxasınca danışmam, söz üzünə deyərəm axtardı getdi məsələ bu qədər. Bilmirəm kimə ara qazışdıran da öncə araşdırmaq lazımdır. Bilmədən şəkildə soruşurlar, nə demisiniz, nə deməmsiniz. Mən sizdən çəkinmirəm ki, qorxuram. Mən heç kimdən qorxmuram Allahdım bu iş. Amma yəni bu dəqiqə elədiyiniz tərbiyəsizlikdir. Bitti o qədər. Sağ ol. Mən səni tanımuram, sən, sən kimsən? Amma sən e, səsin məndədir. Səbə verəcəyəm ifrə, özün nə edəcəksən ki? Sən nə demisən mənim haqqımda? Mənim çeşmişimlə bağlı o olduğun qrupda nəşpəyərlət məqsədin isənsən, mən təklif eləmirəm səni. Mən deyirəm əgər bildiyini çıxıb deməsən, şərəfsiz adamsan. Kişi gəldəyə dediyim, sümut elə. Birəndə mə özün kişi səninə yaraşmaz ki, dura başqasının arxasında orada-burada yaran danış. Mən səni tanımıram, kimsən, nəcisən. Səndə mənim ortaq heç bir şeyim olmayıbdı. Bundan sonra da inşallah olmamaz. Östərənlər düşüb ki, mənim haqqımda yalan yayırsan, şaya yayırsan. Mənim keçmişimlə bağlı. Mənim keçmişimlə bağlı nə bilirsən? Buyur, efirə de. Sabah izləmən sənin səsinə verəcəm efirə, biləcəksən sanki harda nə demisən. Sən qrupda göyözü bir siyasətçi kimi təqdim edib, professor kimi təqdim edib, siyasət anaza aparırsan, cəmiətdə orada Rusiyanı qorxudursan. Öz aleminde güya neyse ana rezil edersen orada. Ediyorsan rezil Siz orası benim hakkımda niye danışırsan? Ve benim keşmişim hakkında niye şüphe yaradırsan orada? Sen kimsin? Boşa düşmedim. Ben seni tanımıyorum. Ben de sana deyirəm ki, eğer tanıyıp demirsen bir şey, sen şeref sanırsın. Burada ne var ki, ben tak edemem seni. Deyirəm, eğer bilip demesen şerefsizsin. Ve gördürüm ben seni. Buyur, sabah evirə. Çıxası da evirə. Dediyin şeyi subut edəcəksən. Subut edə bilməcəksə, sə, mən sənin haqqında nə deyəcəyimi bilirəm. Mən heçsə imkan vermərəm ki, durub mənim arxamda ağzına gələn danışsın. Özünü özdə professor kimi təqdim edəcək. Sən doğrudan da biz yaladıqamsa, sənin dodaqında hava da varsa, bilməli idin ki, bir başqasının haqqında belə danışmaq kiçik hərəkət deyil. Bu qeybətdir, budur da. Biri var ki, ona şey danışasan, bir dəfə yalan şaya eyəsən. Sən kimin tapşırığı icra edirsən özün bilirsən. Mən sənə də belə deyirəm ifrə. O sözün ağlında dediyin o tərbiyəsi ifadəsi sənin özünə aittir ki, sanki naçilikdir, sən orda-burda qeybət edibsən mənim danımca. Dəliyə sübut edəmərsən. Mənim keçmişimlə bağlı nə bilirsən, onu danışmarısan. Onda xaqqırcə ki, əsl təbiəti sərsən yoxsa mən